biraz yakın oturun. Size sualım var. Bilirsiniz Azerbaycan'ın prima ledisi kimdi? Bugünlerde hanım jurnalının prezentasyası oldu. Elə həmin sualı mərasimdən hazırladığımız sücretle cevaplayacak. Beləlikle Körpü hanım ve Azerbaycan'ın prima ledisi gelir. Hanımlar sırasına daha bir hanım koşuldu. Ama bu o hanımlardan çok farklıydı. Çünkü o öyle anadan hanım doğuldu. Onun doğum gününde hamıya tanış üzleri, elhassus da güzel göçek hanımları görmüyorlardı. Okuyan okuyor, oynayan oynuyordu. Bir sözle hamı şenlenirdi. Dünyaya yenice göz açan hanımı bu dünyanın enişli yokuşlu yollarını geçen hatınla tebrik ettiler. Çok danıştık. Görəsən ideal hanım necə olmalıdır? Hanım hanım olmalıdır. Ve kişilerin esas vəzifəsi ondan ibarət ki, kadınlar doğrudan hanım olsunlar. İdeal hanım əvvəla gözəl olmalıdır. İdeal hanım görməmişəm. Ты неправильно объясняешь. Bəli, Nəsibə Zeynalova öz əzaziz rollarında belə xanım xatınlığı ilə diqqət mərkəzində olub. Tamaşaçılara obrazları ilə sürprizlər bəxş edən Nəsibə xanım özü bugün sürprizlə qarşılaşdı. Məclisə onun şərəfinə tort endi. Hə, əsrin qaynanası, xanımı və Azərbaycanın prima ledisi Nəsibə Zeynalova. Razısınız? Nəsibə xanım müqəddəs bir şəxsiyyət. Azərbaycanın mədəniyyətinin inkişafında, Azərbaycan sənətinin inkişafında, Azərbaycanda əxlaq kateqoriyaların formalaşmasında təbii ki Nəsibə xanım ideal xanım kimi götürülə bilər. Nəsibə xanım Azərbaycan həmişə deyirlər, o filey deyirlər də, bizdə Bakılılar da o filey deyəndə, o filey, deməli qadın fileyini həmişə uca tutan Nəsibə xanım olur, birinci odur. Beləliklə, xanımlar xanımı Nəsibə Zeynalova xanıma öz arzusunu bildirdi. Mən arz edirəm ki, bu qadın jurnalının birincisi çıxır, milyon illər çıxır. Hər neçə də arzu etsinlər ki, bu jurnalı alıb oxusunlar, hər neçə də yaxşı sözlər yazılsın. Gələnlik yaxşılara yazılsın.